Real Televiziyasının Rusya bürosu efirdədir. Moskvanın xalq təsərrüfatları nailiyyətlərinin sərgi mərkəzində yerləşən Azərbaycan pavilyonunda Azərbaycan Demokratik Respublikasının yaranmasının 103 illiyinə həsr olunmuş sərgi keçirilməkdədir. Və qeyd edim ki, arxanızda da gördüyünüz kimi sərgidə Azərbaycan Demokratik Respublikasının yaranmasında xidmətləri olan dahi şəxslərin portretləri, həmçinin Demokratik Respublikanın yaranmasında keçirilən iclasların şəkilləri qonaqlara təqdim olunur. Həmçinin sərgidə o dövrə aid olan sənədlər də sərgi iştirakçılarının ixtiyarına verilib. Bundan başqa sərgidə qonaqlara Demokratik Respublikasının yaranmasından bəhs edən əbədi məzuniyyət və son iclas filmləri də nümayiş olunmaqdadır və bundan əlavə sərgidə iştirak edən qonaqlar həmçinin Azərbaycan mətbəxinin təamlarından da dada biləcəklər. Və qeyd edim ki, sərgi iyun ayının 13-ünə qədər davam edəcək və sərgi əsasən Moskvalılar və şəhərin qonaqları üçün nəzərdə tutulub. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.